Salam dəyərli izləyicilərim. Bu gün sizə Zabratda 11 sot torpağın içində yerləşən hazır obyekt. Əzizlərim, bu hazır obyektdən də əlavə, bax həyətdə belə bir tikili var ki, baxın zəhmət olmasa. Yəni bunun girişi tam ayrıdır. Başqa küçüyə də bunun xodu var. Yəni bundan da bu içində qarşı olmaqla ümumi 11 sot torpağın içində hazır obyekt, yəni işlək obyekt əzizlərim. Buyurun obyektimizlə tanış olun əzizlərim. Qiyməti də çox gözəl qiymətdir. 175 min manatdır. Real alıcı ilə yenə də qiymətdə razılaşma EVS tərəfindən olacaq. Obyekt hazır işlək obyektdir. Buyurun əzizlərim, tanış olun yerimizlə.